İşim var. Gürcistan'da saat arısa neçədir Gürcistan'da bax gör? 3'e işləyib 6 dəqiqə. 3'e işləyib 6 dəqiqə. Özünə saçaqdan pivə içirsən, 3'e işləyib 6 dəqiqə. Allah hə. Səni kimi mənim evladım olsa onu şişə taxardım. Vallahi billahi. Vallahi. Mən babam takmıyor, nə ali? Babaya denən ki, babaya denən sağı solu Gürcistanla əlaqəli bir qabil türk oğlu var. Mənə belə bir söz dedi. Vallahi deyəcəm. Dey vallah. Ürəyimdən təpdi, ürəyimin içindən gəldi sağdan yerləmək. Bilirəm da, üzünə baxıram, üzündən nur tökülür, maşallah. Gürcistanlılar da mən çox istəyirəm, bilirsən ki, Gürcistanlılar mənim ürəyimdir. Talışlardır, Gürcistanlılardır. Heç nə, sağ ol, nuş olsun. Amma evə tez get, yolun qırağından get, tez kimə ilişmə. İçkili halda roldanla oturma. Sağ ol qadın olayım, sağ ol. Dəyərli vətənəm, dəyərli soydaşlarım, deməli heç nədə, demokrat olmalıyıq. Məndə də bu səhv var, tez sizdə deyil, ağası gülüm olalım, başlar külüm olar. Mən nətər gülüməmsə, elə belə də bəzi küllərim olubdur. Yəni, məndə də bu xüsusiyyət var ki, ilham sevəni bir də görsən, asıram, kəsirəm, doğramaq istəyirəm. Qadan alıb, elə olmaq lazımdır. Mən özümdən zorla bu hərəkəti tərk etmişəm, amma mənim izləyicilərimdən bu hərəkəti tərk edəməmişəm. Ay başınıza dönüm sizin. Sən hansısa bir həşəratı sevirsən, başqası sevməyə bilər. Sən pişiyi sevirsən, başqası onu sevməyə bilər. Mənim qaynanam, məsələn, uzağa niyə deyirsən? Mən və həyat yoldaşım pişikdən ötəri ölürük. Pişik yox, bütün heyvanlar nəsə pişikdən. Amma qaynanam az qalır, onu aorta damarı tikirlə gəmirə boğa öldürə. İndi qadan nə qalır? Qaynanamın düşmən olar. İndi sözüm ona getmir. Başınıza. İndi necə ki, bəziləriniz bəzi canlıları sevirsiniz, evdə saxlayırsınız, saxlamırsınız. Bəziləriniz də bu canlıları, İlham Əliyevi, Mehribanı, ya sevik, ya da bunlarla düşmən olun axırı ki, bunları biruzə verməyik. Mən, Qadir, həmişə bu 200'lülər yandırır məni. Mən belə şey vecimə deyil. Mən incidiyim bilsən kimlərdir? İlham olmayanda ilham var, yox əldən gedir. İlhamı görən kimi qaçırlar, öpürlər, yalayırlar. Arvadları da düşür, əlin ayağını yalayır. Allah zat, gedən kimi ellər. Atası da dağıtdı yedi, balası da dağıtdı. Abalar, üzbəüz idi. Allah bir dənə sifətiniz olsun, bir dənə. Elə danışmayaq, gəl belə danışaq, dəvə, Elman. Mən bilirəm də, mənim izləyicilərim. Məsələn, Elman bəy düzdür, İlham Əliyev. Nə deyir, nə özü bilər. İlham Əliyev mənə yaxda üzbəüz görməmişəm, danışmamışam. Mənim oyuna heç bir əlaqəm yoxdur. Mən bilirəm ki, baba, burada əmin arxayınam ki, Elman bəy, məsələn, mən bilirəm. Elman bəyin İlham Əliyev gedərsə, biz hakimiyyətə gələriksə, Elman bəy, yəni, mən bilirəm də, Elman bəyə bələdəm. İlham Əliyev gedərsə, biz hakimiyyətə gələriksə, Elman bəy bütün sərvətini, bir də çarpayısına qədər axırıncı, bütün sərvətini, necə deyim, o sədəqə verməyə, nə bilim, bütün sərvətini qurban deməyə hazırdır. Yetər ki, Azərbaycanda demokratik bir cəmiyyət qursun, Avropa meyilli. Ədalətli bir hakimiyyət olsun. Demokratiya nə deməkdir? Ədalətdir də. Ədalətdir. Baxıram, 40 dəfə deyirsiniz, elə mən də olanda, mən olmayanda da deyirsiniz ki, efirdə, hər xalq özünə məxsus həyatı yaşayır. Məsələn, qalxın ayağa qalxın, haqqınızı tələb eləyin. Hansı oğlan deyə, bu qədər imkanları ola, bu qədər Amerikadan belə evləri zad ola, çıxa deyə ki, ay xalq qalxın ayağa. Sizdə bu imkan olsa belə eləyərsinizmi? Başınıza dönüm sizin. Bar bağırıram burada, çıxın efirə qoşulun, səsimdən tanıyarlar deyə 3-5 nəfər efirə qoşulur, onda daimi izləyicilər də efirə qoşulan. Adam görüntüsünlə, səsinlə oradadır. Mehriban Əliyevanın belə evində olan, eşiyində olan adamdır. Milyonlarla əmlakı qiymətinə əmlakı olan adamdır. Sizdə bu imkan olsa eləyərdinizmi bəzilərinizdə? Yəni, gəlin biraz təmiz danışaq da, hər öz həyatını... Abi, burada hələ imkanı olmayıb, prosta işləyən adamlar var, miting olanda, kimisə tustaqların azadlığı Strasburgda miting olanda, deyəndə deyirlər, yox həcə, gücdən işə düzəlmişəm burada, görərlər burada işdən birdən mənə çıxardarlar. Yəni, gəlib bura düşən kimi
politik kağızın düzəldən kimi tüfürdü ya Azərbaycan yoxdur, kres, şok etdi. Ay, Mənim sizin ehtiyacım başınızdadır. Mehman Hüseynov üçün mən getmişəm, videosu var. Orada çıxışım, videom. Orada da demişəm qardaş, 5 dənə polis 50 dənə kişinin içində girir, bir dənə Azərbaycan oğlunu qatdalayır qolunu, yıxır yerə, 50 dənə də kişi kamera ilə çəkir. 50 dənə də kişi videonu kamera ilə çəkir. 5 dənə polis tutub, 50 dənə kişi kamera ilə çəkir. Ham belə adı familiya ödəyir, qoy xalq görsün kim tutuldu. Ay balam, 10 dəfə çoxsuz da. Tut bu polisin əlindən bir dəfə bir dənə maşın polisi əlindən adamı alsaz, ikinci polis getməyəcək o işin dalıca. Cəzasızlıqdan yaranır cinayət. Hər şeyin düsturu var həyatda. Hər şeyin həyatda düsturu var. Bir dənə balaca cinayət elinir polis. Görür ki, kimisə söyür, heç kim danışmır. Qışqırır, təhqir eləyir, danışmır. Sabah atasını söyür, bir gün anasını söyür. Var yoxunu söyür, danışmır. Sonra təpiyi vurur. Görür, yeyir. Sonra 5 dənə təpiyi vurur. Sonra qolun qıçı sındırır. Belə artır da. Lüboy cinayət belə deyir. Rüşvət də belə deyir. Bir stəkan suyu havaya alır, sonra bir butulkanı alır, sonra gedə-gedə tonla suyu alır. Hər şey artan, pillə-pillə artandır. Siz də bir